Müğənni Damla ikinci dəfə ailə həyatı qurub. Biqaz xəbər verir ki, media postun əldə etdiyi məlumata görə, sənətçi prodüseri Şamillə nikaha daxil olub. Onlar bir neçə gün öncə evlənib. Daha sonra cütlük İstanbula, Balayına yollanıblar. İfaçı və Şamilin sosial mediada eyni gün etdikləri paylaşımda diqqət çəkib. Həyat yoldaşı ilə fotosunu paylaşan Damla şəkilə dəyərli insan rəyini yazıb. Şamil isə fotonu şərhsiz bıraxıb. Müğənni İstanbuldan etdiyi başqa bir paylaşımına isə dünya boyda hüzur sözləri ilə şərh verib. Qeyd edək ki, Şamil ilə Damla bir neçə ay öncə toy fotosesiyası etdirməklə gündəmə gəlmişdi. Onu da bildirək ki, müğənninin öncəki nikahından bir oğlu var.